20-ci əsrin ikinci yarısında Azərbaycan rəssamlığında çox ciddi yaradıcılıq hadisəsi olan Abşeron Rəssamlıq Məktəbi və bu məktəbin nümayəndələrinə həsr olunmuş silsilə verilişlərimizi davam etdiririk, hörmətli tamaşaçılar. Keçən söhbətlərimizdə qeyd etdiyimiz kimi, bir neçə ay ərzində Moskva Dövlət Riskub Qaleriyasında keçirilən Abşeron Ulduzları adlı sərgidə 20-ci əsrin 60-cı, 80-ci illərində yaşayıb yaratmış 13 Azərbaycanlı rəssamın əsərləri nümayiş etdirilib. Həmin sərgidə göstərilən və müxtəlif rəssamlıq qütblərini təcəssüm etdirən əsərlər arasında kifayət qədər təmas nöqtələrinin olduğu açıq-aydın nəzərə çarpırdı. Çox maraqlıdır ki, bu münasibətlərdə heç bir qarşıdurma yoxdur. Əksinə, eyni bir zamana bağlılıqla, obrazlar sistemi ilə, parlaq metaforalarla, xüsusi plastika ilə bir-birini cəlb edirlər. Bu təzahürlər eyni bir mədəni hadisənin, Abşeron Rəssamlıq Məktəbinin müxtəlif sərhədlərini göstərir. Abşeron Məktəbinin yaranması, Abşeron Məktəbinin formalaşması təkcə Azərbaycan təsviri sənət tarixində deyil, geniş mənada Sovetlər Birliyi təsviri sənət coğrafiyasında çox vacib və önəmli hadisələrdən biridir. Özü-özlüyündə fəxr olunası və Azərbaycan xalqının dünyaya təqdim edə biləcəyi və bununla öyünə biləcəyi bir sənət axınıdır, sənət məktəbidir ki, bu öz-özlüyündə, yenə deyirəm, ümumən Azərbaycan təsviri sənətinin bugünə qədər modernist inkişafına güclü təkan vermiş bir başlanğıc idi. Abşeron məktəbi nədir? Abşeron məktəbi bəlli kanon deyil. Abşeron məktəbi tədris oluna biləcək bir metodologiya deyil. Abşeron məktəbi bəlli forma, kompozisiya və yaxud kolorit qanuna uyğunluğuna aid olan əsərlərin yaradılması və tədris olunması bir iş deyil. Abşeron məktəbi fəlsəfədir. Abşeron məktəbi yanaşmadır. Abşeron məktəbi həyat seçimidir. Abşeron məktəbi dünyaya sənət zorla yeridilən baxış bucağını kənara qoyub, özün bir rəssam olaraq həyata baxışındır. Bu təkanın, bu başlanğıcın adı təbii ki, Cavad Mircavadovun adı ilə bağlıdır. Təbii ki, Cavad Mircavadovun özünün inqilabi ideyaları ilə, Cavadın özünün həyat fəlsəfəsi ilə, həyata baxışı ilə bağlıdır. Və Cavad ətrafına yığdığı rəssamlara, ümumiyyətlə, Sovet ideologiyasına əks olan, yaxşı mənada əks olan bir başlanğıcı həvəsləndirdi rəssamları. Abşeron Ulduzları sərgisi bu məktəbin bənzərsizliyini, orijinallığını nümayiş etdirir. Həmçinin, milli incəsənətimizin ümumdünya rəssamlıq prosesinin əhəmiyyətli bir hissəsi olduğunu təsdiqləyir. Abşeron məktəbinin özəyində duran hər bir rəssam, bunlar özü-özündə hər biri, ayrı-ayrılıqda bir istedadlı və sənətdə özünün yolu olan və hətta 20-ci əsr Azərbaycan təsviri sənətində yol açmış digər rəssamlar üçün bir cığır açmış rəssamlar idi. Bunlar hərəsi ayrı-ayrılıqda bir ulduz idi. Yəni, biz Cavada baxıb və yaxud Tofiqa baxıb, Rasimə baxıb deyə bilmərik ki, bu eyni məktəb, biz bir fəlsəfə olaraq bunları eyni məktəbdə birləşdiririk. Yəni, hər biri istedad olaraq biri-birinin kölgəsində deyildi.
bir-birini təkrarlamırdı. Bəli, oxşar cəhətlər var idi, bu da təbiidir, bu olmalı idi. Ümumi məkan, ümumi coğrafiya, ümumi etnik bağlılıq, ümumi mədəniyyətə bağlılıq. Ona görə mən Abşeron məktəbini fransız impressionizmi ilə eyniləşdirə bilərəm. Fransız impressionistləri də, onları da, orada da müxtəlif rəssamlar idi. Amma onlar da birləşik ümumi cəhət var idi. İmpressionizm, təəssüratçılıq, palitrada qara rəngdən imtina, həyata bilavasitə münasibət, salon incəsənətindən uzaqlaşma. Onu da qeyd edeyim ki, Abşeron məktəbi salon incəsənətindən uzaqlaşdı. Saray incəsənətindən uzaqlaşdı. Stalin saray incəsənətindən uzaqlaşdırdı rəssamları. Fəhlə kəndlini o xoşbəxt obrazlarını işləmək məcburiyyətindən uzaqlaşdırdı. Yalancı sovet ideologiyasına boyun əyməkdən uzaqlaşdırdı. Yəni, Cavad bu buxovlardan azad olmağa çağırdı. Və Cavad, təbii ki, Cavadın özünün sənətə yanaşması var idi ki, onu da o öz ətrafına, necə deyərlər, özünü tədris vasitəsilə təqdim eləyirdi. Sərgidə təqdim olunan əsərlərin arasında Əşrəf Muradın işləri xüsusi seçilir. Akademik məktəbdən uzaq plastik fəndlər onun yeni rəsm üslubunun üzvü tərkib hissəsinə çevrilib. Əşrəf xətti perspektivdən, gözəlliyi haqqında klassik təsəvvürlərdən imtina edərək xüsusi qanunları, harmoniyası olan öz reallığını yaradıb. O, sanki əyanlıqdan, konkretlikdən uzaqlaşır. Trapesiya şəkilli bədənlər, qara fonda maskaya bənzər sifətlər, çapıq yerinə oxşayan qıyıq gözlər. Əşrəfin bu nadir müəllif üslubu heç bir təsviri sənət məktəbinin çərçivələri arasına sığmır. İstəyir ağqum üzərində yanar göz kimi bərk vuran Abşeron pomidorunu çəksin, yaxud üzləri qara fonda maskaya bənzəyən silahlı əskərin və seçki qutusunun yanındakı insanın əks olunduğu səs verməni yaratsın, dəxli yoxdur. Əyanlıqdan uzaqlaşır. Əgər biz Azərbaycan təsviri sənətində avangard cəryana mənsub olan rəssamları geniş anlamda analiz ediriksə, onlar haqqında danışırıqsa, təbii ki, Abşeron məktəbi ilə paralel belə bir rəssamlardan biri də ən parlaq nümayəndələrindən biri Əşrəf Muradoğlu idi. Əşrəf Muradoğlu çox tanınan dəstxəti ilə tanınan rəssamdır. Azərbaycanda Cavaddan sonra ikinci ekspresionist rəssam hesab eləmək olar. Həddindən artıq güclü ekspresiyası var. Həddindən artıq. Güclü rəssam duyğusu var. Güclü rəng duyğusu var. Onun kimi qara rəngi yalnız çox nadir hallarda hansısa rəssamlar eləyər. Qara rəngin çaları, qara rəngi vermə. Qara rəng çox orada üstünlük təşkil edir orada. Amma o onu nə cür işləyir? Repin adına Peterburq Rəssamlıq İnstitutunu qırmızı diplomla bitirmiş, çox böyük ümidlər verən, xırda bir xəta üstündə milis idarəsində az qala ölüncəyə qədər döyülmüş. Yalnız möcüzə nəticəsində sağ qalmış bu gənc yaraşıqlı rəssam dünyanın bütün zövqi səfasından, necə deyərlər, tamah dişini çəkmişdi. Zahid kimi yaşayırdı. O gecə yuxudan ayılıb kətana yaxınlaşar, durmadan saatlarla işləyərdi. Həftələrlə emalatxanadan küçəyə çıxmırdı. Çıxdıqda isə sükut içində dənizə tərəf gedərdi. Yeni əsərlə bağlı fikirlərin təsadüfi söhbətdən dağılacağından qorxaraq, tanışlarının suallarına belə cavab verməzdi. Çox dramatik bir rəssamdır, faciəvi bir rəssamdır və o faciəliyi ilə,
dramatizmi ilə çox tanınır. Bu, həyatı faciəvi qəbul etmə ana xətt olaraq keçir yaradıcılığında. Ona görə onun əsərləri də çox ağır qavranılır. Amma bu, onu bir rəssam kimi aşağılamır. Təbii ki, burada insanın bu cür hala düşməsi, rəssamın bu cür hala düşməsi onun yaşadığı həyat tərzi, keçirdiyi ömür yolu çox vacibdir. İnsan nə cür yaşayır, nə ilə yaşayır, hansı ideyalarını yaşayır. Üstə gəl, rəssam üçün, totalitar cəmiyyətin qanunlarını qəbul eləməyən rəssam üçün olan çətinliklər, bu iki amili siz birləşdirəndə biz belə bir faciəvi obraz alırıq. Əşrəfin sağlığında bir dənə də olsun sərgisi keçirilməyib. Onun fantasmagoriyası o qədər ifadəli idi ki, sovetlər vaxtında sosializm realizminə uyğun olmadığına görə qəbul olunmurdu. Amma rəssamların çoxusu onu qiymətləndirirdilər, kömək etməyə çalışırdılar. Əşrəf Murad bir rəssam kimi tam ayrı duran bir rəssamdır. O demək olar ki, onun haqqında başlasa o danışmağa bir kitab da yazar o. Hamanın haqqında, amma o ayrıca durmuşdur. O da ancaq özünü oxşayan bir adam idi. Madinası ya videozlaşın, siz prinos rabotu, təmizdir o işi, mən də baxıram, proses də idir. Fantastiski proses. Baxır, gəlir, sürtür, gəlir, gedir. Çöndü mənə, bilir ki, mən arxadan baxıram. Dedi, nə, xoşuma gəli, dedi, Məşrəf bu şədəvərdir. Belə gülümsədi, bana ayrılası, da xudosnik ustona. Ay, ya tak iskrini skazam, потому что на самом деле шедевр, да. Он был уникальный человек. Baxın, qurultay gedir, birinə davə edirlər. Bu durdu, dedi, Dava eləməyiz bir-birimizlə. Niyə siz axı, nəyin üstündə siz axı burada haykü qaldırmışsınız? Çağırırdı sülhə, məhəbbətə. Bax, elə bir adam idi. Amma onun bu smitto açılı. Nəhayət, yamaqı dolgu qəvarik. Əşrəf Muradın kolorit ustası kimi Azərbaycan təsvirincə sənətində bugünə qədər misli olmayan işləri rəssamın uzaqgörənliyindən xəbər verir. Onun avantqard kompozisiyaları həll eləmək bacarığı, yaxma-qoyma plastikası adamı heyran edir. Lakin məsələ burasında deyil ki, bədii əsər forma tamlığı tələb edir. İnsan fiqurları nə qədər statik, durğundursa, qara, qırmızı və ağ rənglərin yaratdığı təzaddan doğan gərginlik də bir o qədər güclü olur. Nəticədə rəng xəttdən, formadan, məkan və həcmdən daha mühüm əhəmiyyət kəsb edir. Az qala səsə çevrilir rəng. Elə bir səsə ki, məkanı doldurub, obrazların tənəffüsü, nəfəs alması duyğusunu oyadır. Əşrəfin avantqardizmi yüzillikləri qabaqlayır. Biz orada məsələn Stalinə də həsr etdiyi işləri görürük. Çox maraqlı işlərdir. Tirşkovu həsr etdiyi əsəri görürük. Onun maraqlı Lenini var. Onun çox maraqlı Krupskayası var. O Krupskaya əllərinə baxanda siz cəllad əlləri deyə elədi ki. Mən o tarixi personaj haqqında pis heç nə demək istəmirəm. Amma bu totalitar quruluşun bir bariz nümayəndəsi Əşrəfin ona münasibəti. Sə
Səsvermə əsərində rəssam qəddar, sərt, duyğusuz hakimiyyət obrazı yaradıb. Silahlı əskər seçki məntəqəsində adamların hər bir hərəkətinə göz qoyur. Perspektivi olmayan frontal kompozisiya insanı başqa bir reallıq haqqında düşünməyə çəkən məkan dərinliyi təsəvvürü yaradır. Personajlar qorxunç və ikrah doğuran mühitdə yaşayan kabuslara bənziyirlər. Əsərlər həyatda onun ağrılarını, incikliklərini və həyata öz münasibəti çox real, bir sadaladığım o obrazların timsalında həyata özünün individual və qorxmaz münasibətini biz görürük. Bu da rəssamdan çox böyük bir cəsarət tələb edən bir addımdır. Mən istəyərdim qeyd eləyəm Anisimov Grişanı, bilirsiniz? O qədər ki, o Abşeron rəssamlarından yazmışdı Moskvada, heç kim o qədər yazmamışdı. Bax, Abşeron rəssamlar birinci kitabın burada çıxdı, amma o yazmışdı. Abşeron rəssamları. Böyük məhəbbəti var idi, həm Azərbaycanın təbiətinə, həm Azərbaycanın insanlarına. Bax, o gedirdik Şəkidə bir qoca kişi var idi, o mis qablarını satırdı, neynirdi. Sonra biz axıncı dəfələr gedəndə dedilər ki, kişi rəhmətə gedib. O bir şeylə ağlayırdı. Ona görə Abşeron danışanda Moskvada da sərgi açdı Abşeron rəssamları. O çox iş gördü. Mən açıldım sizə ki, onu yada salmaq lazımdır deyəndə. Çox. O qədər ki, o təbliğ elədi Azərbaycan rəssamlarının, Abşeron rəssamlarının, heç kim onun qədər eləməmişdi. Moskvada tanıtdırırdı, yazırdı, deyirdi. Beləliklə, Rusiyalı sənətşünas və yazıcı Qriqori Anisimovun görkəmli fırça ustasına həsr edilmiş Əşrəf Murad Sehirli Realizm kitabı işıq üzü gördü. Burada ecazkar istedada malik olan rəssama məxsus 58 rəngli şəkil və 21 rəsm əsərlərinin reproduksiyalarını görmək olar. Əşrəf Muradoğlu böyük bir rəssam olaraq, böyük bir yaradıcı insan olaraq, özü özlüyündə əlbəttə ki, o bir nə məktəb yaratdı, nə, yaratmağı da düzgün deyil. Yəni, heç də hər bir rəssam məktəb yarada bilməz və yaratmamalıdır. Heç də hər bir rəssamın davamçısı olmamalıdır. O baxır rəssama, o baxır onun işlədiyi mövzulara, yanaşma tərzinə. Özü özlüyündə belə bir ulduz kimi parladı və indi də Azərbaycan təsviri sənətində öz yerini tutur. Əşrəf Murad 1979-cu ildə kasıbçılıq içində dünyasını dəyişdi. Rəssamın nakam həyatı və faciəvi taleyi həm onun əsərlərinə, həm də həmin əsərlərin taleyinə öz damğasını vurmuşdu. Vaxt var idi ki, onun rəsimlərini küçəyə atıb, hətta yandırmaqdan belə çəkinmirdilər. Amma bəzi rəssamları onun bir neçə əsərini xilas etməyə nəsib oldu. Azərbaycanın bu istedadlı rəssamının ilk və yeganə fərdi sərgisi yalnız ölümündən sonra, 1984-cü ildə təşkil edildi. Və demək olar ki, yalnız indi ölümündən uzun illər keçəndən sonra Əşrəfin sənəti öz pərəstişkarlarını tapıb və tək Azərbaycanda deyil, ölkə hüdudlarından kənarda da yüksək qiymətləndirilir.
Abşeron məktəbinin ən cavan nümayəndələrindən biri də Kamal Əhməd idi. Bugün onun adı 20-ci əsrin sonunda yaşayıb yaradan ən görkəmli Azərbaycan rəssamlarının sırasındadır. O, 1970-ci illərdə yaradıcılıq fəaliyyətinə başlayıb formalaşan elə istedadlı rəssamlardan idi ki, sosialist həyat tərzinin aspektlərinə qarşı çıxması səbəbindən uzun illər tənqidçilərin və seyirci auditoriyasının diqqətindən kənarda qalmışdı. Və yalnız ölkəmizin siyasi həyatında dəyişikliklər başlandıqdan sonra Kamal Əhmədin həqiqi kəşfi mümkün oldu. Və məhz həmin dövrdə sənətkar öz ən maraqlı və seçilən əsərlərini yaratdı. Kamalın əsərlərində xeyir-şər, sevgi-nifrət, hə-yox əl-ələ verib qoşa addımlayır. Onun yaradıcılığının mövzusu, tənhalıq qorxusu və həyatın qeyri-mükəmməlliyi, bəsitliyidir. Bir çox işlərində aşkar süjetin arxasında tam fərqli bir məna hiss olunur. Şəkillərindəki obrazlar bir qayda olaraq simvolikdir. Çox zaman heyvanlar, itlər, dişini qıcırdan köpəklər, agresiv başlanğıcı təcəssüm etdirir. Məsələn, kişi və qadın fiqurları Kamal Əhmədin rəsimlərində iki quş görkəmində təqdim olunur və öz növbəsində birləşib buta formasını əmələ gətirir. Ucu bucağı görünməyən qatarlar, qadınlar, uşaqlar, əfsanəvi quşlar və heyvanlar, yerə sallanan ay, bütün bunlar rəssamın yaradıcı kaleidoskopunda öz həyatını yaşayır, hərəkət eləyir və hər dəfə də yeni bir intonasiya ilə səslənir. Kamal, deyək ki, belə post-abşeron rəssamları sırasında daxildir və həmin ikinci dalğa, deyək ki, abşeron məktəbinə aid olunan rəssamların ən görkəmli nümayəndələrindən biridir. Çox istedadlı, çox böyük bir rəssamdır və əgər Azərbaycanda dissident rəssamlar siyahısını biz tərtib etsək, deyək ki, Cavaddan sonra Kamalı götürmək olar, qeyd eləmək olar. O da vaxtında məhz onun disid etdiyi, underground olmağı, non-konformist olmağı, nəcər deyirsiniz deyin olmağı onu rəsmi qurumlar tərəfindən sıxışdırılmağına gətirib çıxartmışdı. Kamalın da həyatında, Kamalın da yaradıcılığı Abşeron məktəbi ənənələri ilə çox həmahəng idi. Kamalın ilk yaradıcılığında biz Cavad yanaşmasının güclü təsirini görürük. İlk əsərlərində iri Cavada məxsus iri formalar, şişirdilmiş formalar, formalar üzərində iş, forma axtarışı, forma eksperimentlərini görərsiniz. Cavadın özü də Kamalı çox yüksək qiymətləndirir. Əsl sənətkar özünün yaratdığı bir aləmdə yaşayır. Kamal üçün isə həyatı məkan Kətan, ən yaxın dostları isə Kətan üzərində yaşayan obrazlardır. Kamal Əhməd bəlkə də bilmədən şüuraltı şəkildə həyatı motivləri dəyişdirir və onlara ikinci, üçüncü məna gətirir. İlk baxışdan çox adi bir süjet əvvəlcə sənətkarın beynində, sonradan isə Kətanın üzərində böyük mənəvi əhəmiyyətə malik hadisəyə transformasiya edir. Və bilmək olmaz, bəlkə də şəkilə baxdıqda bu dərhal yaranan assosiasiya rəssam tərəfindən heç də qəsdən düşünülməyib. Kamalın istənilən rəsmi tamaşaçının duyğularına xitab etməklə yanaşı, onu dərin fəlsəfi düşüncələrə qərq eləyir. Süjetləri bir qayda olaraq ikili xarakter daşıyır. Formaların boya və plastika vasitəsilə ifadə olunması mürəkkəb assosiativ obrazlar yaradır. Abşeron təbiətinin simvollarından biri sayılan şanapipiyə rəssamın yağlı boya ilə işlənmiş bir çox əsərlərində rast gəlirik və bu quş sanki rəssama xeyir-dua vermək üçün tablonun üstünə qonub. Kamalın özünə məxsus bir rəssam kimi formalaşmasının
əvvəlində həm də güclü surətdə və ciddi surətdə sezanizmlə maraqlanması və sezanizmlə bağlı eksperimentlərə başvurması durur. Və çox maraqlı əsərlər yaradıb o oruqda. Çox. Orada biz görürük ki, artıq rəngdə savadlı yanaşma, cürətlə rəng qoyma, çox şux rənglərin məntiqi uyuşması, bu çox vacib məsələdir rəngkarlıqda. Bütün bunlar o dövrdə onun yaradıcılığının çox böyük, vacib bir mərhələsidir. Təbii ki, sonralı artıq rəssamın dəstəxətti də dəyişir, mövzular da müxtəlifləşir. Ümumiyyətlə, Kamalın əsərlərinin mövzuları o Azərbaycanda məhdudlaşmır. Necə ki, Cavad geniş miqyasda, geniş anlamda dünya mədəniyyətinə müraciət edirdi. Haradasa Kamalda da belə bir istək biz sezirik. Məsələn, onun Jimi Hendrix-ə həsr olmuş böyük bir əsəri var. Jimi Hendrix-in dünyadan vidalaşan zaman o əsəri işləyib. Yaxud başqa dünya mədəniyyətinin görkəmli hadisələri, simaları ilə bağlı müəyyən bir ideyaları, yanaşmaları, yaradıcılığında əks olunur. ...1964-cü ildə Kamal rəssamlıq məktəbini bitirir. Və elə o vaxt özü kimi üsyankar, sosialist gerçəkliyinin realistik təsvirinə qarşı çıxan Cavad Mircavadovla yaxından tanış olur. İki sənətkarı bir-birinə bağlayan, doğmalaşdıran cəhətlər çox idi. Üsyankar xasiyyətləri həm yaradıcılıqda, həm gündəlik həyatda qəbul olunan qaydalara qarşı çıxmaları idi. Müəllimi kimi Kamal da uzun müddət Abşeronda yaşayıb, məhz buranın torpağından ilham alıb, həyatın özü qədər canlı, məzmunlu obrazlar yaradırdı. Bu obrazlar sənətkarın məharətlə işlətdiyi alətlər, seyircilərə xitab edən təsviri dildir ki, onun vasitəsilə rəssam ətrafda baş verən həyat hadisələrinə öz münasibətini bildirir. Kamalı digər rəssamlardan fərqləndirən əsas bir cəhəti, yəni bayaq qeyd etdiyim, onun dissident ruhlu olması idi. Onun silsilə əsərləri var, kommunizm qurucuları, fəhlə kəndli obrazları. Mən şəxsən o obrazlara baxanda məni qorxu bürüyür. O obrazlar hardasa tarlaya gedən, əkin biçinlə məşğul olan insan obrazları deyil. O zombiləşmiş insan obrazlarıdır. Gözləri hədəqədən çıxmış, əllərindəki yabalar o silah kimi götürüb. Bilirsiniz, bu belə bir namyok idi. Bu, Sovet ideologiyasının, Sovet quruluşunun yetişdiyi manqurtlara qarşı olan bir etiraz idi. Kamalın bu obrazları, kimdəsə səhv bir fikir yarada bilər ki, bəli, Kamal da sosialist quruculuğunda çalışan insanların obrazlarını işləyib. Kamal da bu mövzuya müraciət edir. Xeyr, o obrazlar üzərində gülüb. Onları nəyə çevirmək istəyir bu ideologiya? Düşünməyən robotlara. Nəticədə nə əldə edir? Bu Homo Sovieticus deyilən bir varlıqları yetişdirən quruluşa qarşı da onun əsərləri. Bu baxımdan, əlbəttə ki, onlar da rəsmi orqanlar tərəfindən qəbul olunmamalı idi. Necə ki də olunmur. Kamal hər şeylə maraqlanırdı. Həyatın ən müxtəlif hadisələri əsərlərində yer alırdı. Məhəbbət, Abşeron mənzərələri, ailə. Kompozisiyalarda Afrikalıların maskalarını və ya totem heykəlləri xatırladan fiqurlara tez-tez rast gəlinir. Kamal Əhməd kosmogonik əsatirlərə mübtəla olmuşdu və qədim insanlar kimi öz tablolarında bütün dünyanı təsvir etməyə çalışırdı. Onun böyük bir tablosu var, Şərqin faciəsi. O Şərqin faciəsini işləyəndə o zaman Sovet hökumətində çox təbliğ olunan Fələstin xalqının ağrı acılarından ki, çox danışılırdı. Həmin xalqın istirabları haqqında, həmin xalqın
qaçqın düşməsi haqqında və s. və ilaxır. Və Kamal da belə bir əsər yaradır, Şərqin faciəsi və həsr olunur həmin o dediyim hadisələrə. Amma çox maraqlıdır ki, həmin əsər yaranana bir il sonra Bakıda yanvar qırğını baş verir. Ola bilsin ki, rəssam Şərqin faciəsi deyəndə həm də Azərbaycan faciəsini nəzərdə tuturdu. Çünki artıq o zaman Azərbaycanlıların Ermənistandan qovulması başlanmışdı. Mərkəzi hakimiyyət orqanının Azərbaycan xalqına elan olunmamış müharibəsi başlamışdı. Qarabağın qoparılması başlamışdı. Azərbaycan böyük bir qaçqın, böyük bir itkilər ərəfəsində idi. Və təhtə şura malik olan və intuisiyası güclü olan sənət adamı kimi Kamal elə bil ki, bunu hiss etmişdi. Və Kamalın o ağlayan ananın qarşısında olan o rəhmətə getmiş, itirmiş uşaq obrazı, o necə də Azərbaycanın sonra başına gələn hadisələrlə həmahəng idi. Onun kompozisiyalarında qara fonun dərinliklərinə çəkib aparan, parlaq təzadlar üzərində qurulmuş, gərgin dramatik kolorit üstünlüyü təşkil edir. Rəssam uzun müddət Göradil adlanan Abşeron kəndində yaşayıb. O, qapa vəznə köhnə, ancaq parlaqlığını itirməmiş kilim asılmış, uçuq sökük bir komaya sığınmışdı. Bu, üzdəniraq evdə elektrik işığı yox idi. Kamal gecələr daxmasında neft lampası yandırardı. Bu lampa Kamalın emalatxanasının interyerində daimi element olaraq eyni zamanda əsərlərinin dəyişilməz atributudur. Qorxunç kölgələr atıb tutan lampa zülmətə və tənhalığa qalib gələn işığın və mərhəmətin gücünü göstərərək onun həyatının simvollarından biri oldu. Kamal yaradıcılığında müəyyən bir pesimistlik də var. Həyatdan küsmə var. Onun koloritində bu çox özünü göstərir. Yeganə olaraq Kamalda rəng kolorit əlvanlığı yenidən qurma dövrünə təsadüf edir. Artıq yenidən qurma dövrü başlayanda rəssamda ümidlər başlayır doğrulmağa ki, bəli, indi sənət azad olacaq, bəli, indi rəssam sıxışdırılmayacaq, qovulmayacaq, qamçılanmayacaq, həyat dəyişəcək yaxşılığa. Elə erkən yaşlarından rəssam mütəmadi olaraq əsərlərində öz təsvirini əks etdirirdi. Nə yaxşı ki, müxtəlif illərdə yaradılan belə avtoportretlərin bir neçəsi gəlib çıxıb bugünümüzə. Və onlara baxdıqda görürük ki, həmin əsərləri birləşdirən bir amil var. Modelin dərin, faciə dolu baxışı. Tamaşaçının qəlbinə baxan iri gözlər sanki onu sorğuya tutur. Sən kimsən? Hansı mətləbə xidmət edirsən? Hansı dəyərlərlə yaşayırsan? Bu avtoportretlər Kamal Əhmədin bəlkə də ən dərin, ən dramatik əsərləridir. Həmin rəsimlərdə sənətkar sanki həyatının mənəvi və yaradıcı mərhələlərini yekunlaşdırır. Kamal Əhmədin malbertində yarımçıq qalmış son işi növbəti Abşeron mənzərəsidir. Bu mənzərə adətən müəllifə xas olmayan işıqlı, pak, əlvan rənglərlə işlənib. Həyat yoldaşı bu əsəri Cənnətə aparan yol adlandırır. Onun bir arzusu var idi, Göradildə bir ev, bağ evi. Bağ evi yox idi onda. Onun bir arzusu var ki, orada onun kiçik bir evi olsun və o evdə yaşayıb yaratsın. Və siz onun çox əsərlərini, Göradil adı ilə çox əsər görə bilərsiniz. Onun xəyalları idi, onun istəyi idi. Və o istəklərini belə bir
elə bir ki, o hər bir insan özü üçün bir uşaqlıqda da əsasən nağıl yaradır özü üçün ki, mənim evim olsun, mənim belə bir şəraitim olsun, mən orada yaşayım, ömrümü sürüm. Və belə bir istək o onun bu Göradil Abşeron mövzulu əsərlərində çox barizdir. Kamal bütün həyatını xəyallarının dünyasında yaşadı. Evsiz, eşiksiz. Uşaqlıqdan hər iki valideyni itirib yetim qalan Kamal, bir insan ömründə mümkün olan bütün çətinliklərlə üzləşib, acılığa və yoxsulluğa məruz qalıb. Sənəti uzun illər tanınmayıb və layiqincə qiymətləndirilməyib. Lakin bütün bunlar Kamalın əsl rəssam olmasına mane ola bilmədi. İllər ötdü, incəsənət inkişaf etdi, prioritetlər dəyişdi. Və bu gün Kamal Əhmədin sənəti gənc nəslin örnək aldığı bir ənənəyə çevrilərək 20-ci əsrin sonu Azərbaycan mədəniyyətinin mühüm mərhələsi kimi tanınır. Əsərləri isə milli incəsənətimizin dəyərli nümunələri kimi böyük muzey və şəxsi kolleksiyalarda qorunub saxlanılır.